Amin bala gül bala ne dersen yaxşısa Amin bala gül bala marmalat bala konfet bala. Bəli, Elbala məktəbinin hamısı gül balalardır. Neçə gündür sən də toyulasan? Amin bala. Amin bala da toyulur, deyək mən. Ay maşallah. Allah həmişə əlinizi toyda eləsin. Bəli, o da bak bunu niyə öcələyir mənim? Siz toyada, konsertdə də, böyük tədbirlərdə də inşallah. Bu kesin bir keçdiyimiz xırda şablonu. Aha, bak onu çalsın. Mən sarışı onu saxlayayım. Amin balanı nə deysən? Maşallah. İnşallah, inşallah. Hələ bu biraz toyda zıdda oldu, gələ bilmədi. Bir balacana da işlərinə. Sağ ol Amin bala. Çox sağ ol. Öpürəm sizdən. Allah var eləsin.